Şəhərin ən əzəmətli binasının qarşısındayam. Milyonçu Seyid Mirbabayevin ya da Xanəndə Seyid Mirbabayevin sarayının qarşısında. Saraydan danışmazdan əvvəl onun sahibi Seyid Mirtağı Mirbabayevdən danışmaq istəyirəm. O 1867-ci ildə Mərsəxan ailəsində doğulub, Mərsəxanlıq edib. Sonralar xanəndə kimi şöhrət qazanıb. Elə xanəndəliyi sayəsində də varlanıb. Milyonçu Şıxbalayevin eyni oğlunun toyunda onun həyatı dəyişir. Xanəndənin nefasına heyran qalan bəyin əmisi ona bala şoranlıq deyilən yerdə torpaq sahəsi hədiyyə edir. Bir müddət sonra həmin ərazidən neft fontan vurur və xanəndə Seyid Mirbabayev Milyonçu Seyid Mirbabayevə çevrilir. Milyonçu Mirbabayev musiqidən uzaqlaşır. Niyə? Deməli bir gün Bakıda əcnəbi iş adamlar bir məclis təşkil edirlər. Seyid Mirbabayev də bu məclisə dəvət olunur. Məclis üzvləri yeyib içdikdən sonra bir Alman saibkar deyir ki, Seyid Mirbabayev bir seygh oxsaydı biz də feziyab olardıq və təbii ki burdakı ş adamları təəccüb eləyir. O deyir ki, bəli Seyid əsilzadə deyil, o musibətçi olub. Bu sözlər Seyidə təsir eləyir. O elə yarımçıq da o məclisi tərk eləyir. Xanəndəlik peşəsindən utanır və Seyid Min Babayev özünə daha sanballı bir mühit yaratmaq üçün malmülk sahibi olmağa can atır. Elə bu hərəkətdə də bu binanı satın alır. Bina 1893-cü ildə fransız intibah memarlığı üslubunda memar Pavel Shternin layihəsi əsasında inşa edilib. Binanın ilk erməni əsilli sahibi Aramyan milyonçuların qumar gecəsində bu binanı oduzur. Lakin Tiflisdən gələn həyat yoldaşı cinni təchizatları ilə evin dəyərini ödeyərək onu xilas edə bilir. Qısa müddət sonra isə Obinanı satır. Binanı bəyənən Mirbabayev Hacisen Abdullah Tağıyevdən məsləhət alır. Tağıyev ona bu binanı almağı, mənzillərə bölərək gədir evi kimi istifadə etməyi məsləhət görür. Və beləliklə də 1960-cı ildən bu bina Mirbabayevin binası kimi tanınır. Hətta bu meydan da bir vaxtlar Mirbabayev Meydanı adlanıb. Tarixin yaddaşında xanəndə Seyid Mirbabayev kimi qalmasın deyə milyonçu Mirbabayev vaxtilə Riga və Varşavada yazdırdığı qramafon vallarını da 2-3 qat bahasına satın alıb hamısını sındırır. 80 il əladdən Tağiyev xanəndə Mirbabayevin tərəssişkarı olub Dilənə görə onu təz-təz evinə dəvət elyər, haqqını birə beş də artıq ödəyərmiş və ona deyərmiş ki, sən səsinə muayyət ol. Bu Allahın sənə verdiyi bir hədiyyədir. Əgər qədrini bilməsən, peşman olarsan. Xanəndə Mirbabayevə verilən bu nəsihətə milyonçu Mirbabayev əməl etmir o hətta Varşavə və Riqada yazdığı qramofon vallarını satın alıb sındırdıqdan sonra hacının yanına gəlir və hacıda olan qramofon vallarını da almaq istəyir. Nə qədər yalvarıb yaxarsa da, hətta qiyməti 1-ə 100 artırsa da hacı təbii ki o valları satmır. 1920-ci ildə bolşeviklər hakimiyyətə elə keçirəndən sonra Seyid Mirbabayev Fransaya miqrasiya edir. 1929-cu ildə onun bütün sərvəti tükənir. O nüfistəşir. Bir gün Deylenə görə Fransanın küçələrində gəzərkən o bir qramofon şirkətinin elanını görür. Orda yazılır ki, inqilaba qədərki Azərbaycanlı xanəndələrin səs yazısı olan qramofon valları alınır. Şirkətə daxil olan Səid Mirbabayev onlara e, tanınmış Azərbaycanlı xanəndə Səid Mirbabayevin yeganə nüsxə olan Varşavada səsi yazılan bir qramofon vallını gətirə biləcəyini deyir və yenidən buraxılacaq valların 50%ni, gəlirinin 50%ni tələb edir. Razılaşırlar. Pensiyona qayıdan Mirbabayev vallını götürür və şirkətə geri qayıdır. Elə içəri girərkən həyəcanlı Mirbabayevin Yeganə balı olan ə, həmin o bal onun əlindən düşür, çeləkçilik olur. Qəhərindən yerə oturan Mirbabayevi bu an bir səs sanki oyadır. Teymurbəy Aşurbəyov ona deyir ki, Səid, qalx ayağa, sənə ağlamaq yaraşmaz. Teymurbəy Aşurbəyov onu özü ilə birlikdə Tehran'a aparır və onu öz himayəsinə götürür. E, Mirbabayev də Tehran'da xanəndəliklə məşğul olur və o 66 yaşında Tehran'da vəfat edir. Tələtümlə ömrünün son illərində belə Səid bir vaxtlar utandığı sənətinin çörəyini yeyir. Bizə isə ondan yeganə olaraq bu səs yazısı. Bir də sahib olduğu bu bina qalıb. O bina ki, Azərbaycan Xalq Cümhuriyyəti dövründə Böyük Britaniya konsulluğu yerləşib. Sovet hakimiyyəti illərində Azneftin sərəncamına verilən sarayda Azərbaycan müstəqilliyi əldə etdikdən sonra Azərbaycan Dövlət Neft Şirkət aparatı yerləşdirilib. Bu gün bu binanın bir vaxtlar Seyidə məxsus olduğunu çox az adam bilir. Demək onun özünü millionçu kimi göstərmək səyləri əbəs imiş. Çünki taleyin öz öskümü var. Necə deyirlər, kiminin əvvəli, kiminin axırı.